Hətta elə vaxtlar olurdu ki, bir gündə əlavə iki işdə də çalışırdım. Kimlərsə gəzib əylənəndə sən sadəcə gecə saat 4-5-ə kimi kompüterin başında oturub işləyirsən ki, nəsə bir şey öyrənəsən. Oteldə resepsiyon işləmişəm, aptekdə çalışmışam, mağazada çalışmışam, tikinti sektorunda çalışmışam. Cəsarətli olun, addımlayın. Lazım gəldi, kim ki sizə incidir, sizi yox deyir, onların hamısını kəsin və atın. Siz sadəcə doğru bildiyiniz yolda hərəkət edin. Sizin üçün doğru olan nədirsə, onu həyata keçirin. Heç kimə və heç nəyə baxmayın. Sadəcə hərəkətə keçin. Mən Aqil Ömərli, Zaqatala rayonu Çobankol kəndindənəm. Kənd uşağıyım, kənddə böyümüşəm. Kənddən gələn uşaqlara texnologiyalar hara. Alexa, turn off all device. Hal-hazırda Smart Control şirkətinin rəhbəriyəm. Şirkətimiz Azərbaycanda ağıllı və ağıllı bina sistemləri üzrə fəaliyyət göstərir və Azərbaycan bazarında lider şirkətlərdən biridir. Təbii ki, biz lider olmaq üçün yəni bu yolda çoxlu qurbanlar vermişik, bu yolda çoxlu əziyyətlərdən keçmişik, çoxlu zəhmətlərimiz olub, komanda olaraq, şirkət olaraq, mənim şəxsim olaraq, yəni bu şirkətin formalaşması və Azərbaycan bazarına gəlməsi üçün biz gecə-gündüz durmadan çalışmışıq. Ki bu şirkət formalaşsın, insanlara, ölkəmizə, vətənimizə, millətimizə xeyirli olsun. İşdən gəlmisiniz, yorulmuşsunuz, dincəlmək üçün evinizə girə bilmirsiniz. Açarı işdə unutmuşsunuz, unutqanlığınız sizi təngə gətirib. Bu səbəbdən evinizə daxil olmaqda çətinlik çəkirsiniz. Tələsərkən kartı evdə qoyursunuz. Bütün bunlar sizi yorur. Gəlin bunlara bizimlə birlikdə son verək. Necə? Yeni nəsil ağıllı bina sistemi ilə artıq qapılar sahiblərinin üzünə üz tanıma, NFC, Bluetooth, ağıllı üzük və telefon vasitəsilə açılır. Bu həyatda hər kəsin bir hekayəsi var. Bu hekayəni başlamaq istəyirəm, sizə hekayəmi paylaşmaq istəyirəm. Ümumiyyətlə, bu istəklər məndə hər zaman uşaqlıqdan olub, içimdə olub. Yəni, hər zaman istəmişəm ki, yaxşı bir işim olsun, fərqli bir işim olsun, məni digər insanlardan seçimlərlə fərqləndirən bir işə sahib olum və hər zaman özümə yaxşı şeylər arzulayırdım. Sadəcə arzulayırdım və onu demək istəyirəm ki, əgər siz həyatda bir şey əldə eləmək istəyirsinizsə, onu arzulamalısınız, onu istəməlisiniz və onu istəyərək yola çıxmalısınız. Arzular, istəklər və xəyallarınız sizi istədiyiniz yerə bir gün aparacaq. Əsas olan onu istəməkdir, arzulamaqdır, o xəyalları, o arzuları yaratmaqdır. Yəni, siz o xəyalları, arzuları içinizdə yaratmasaq, heç vaxt istədiyiniz yerə gəlib çıxa bilməyəcəksiniz. Sadəcə hər zaman qarşınızdakı insanları suçlamalı olacaqsınız ki, mənim həyatımda niyə bu yoxdur, mənim həyatımda niyə bu yoxdur, yaxşı. Siz həyatınızda həmin şeylərin olması üçün nə eləmişsiniz? Nələri qurban vermişsiniz, hansı əziyyətlərdən keçmişsiniz? Nələr etməyə cəhd eləmişsiniz? Nə zaman hərəkətə keçmişsiniz? Bax, bu çox önəmlidir. Mən 2010-cu ildə Bakı şəhərinə gəldim. Hərbi xidmətdən qaydandan sonra yenidən, təhsil müddətindən sonra gəldim Bakı şəhərinə, yenidən iş axtarmaq məcburiyyətində qaldım. Və həmin ərəfədə demək olar ki, texnologiya sahəsində heç bir əlaqəm yox idi. Və bu sahə üzrə heç bir əməkdaşlığım yox idi, heç bir təcrübəm yox idi, bu sahə üzrə heç bir yerdə çalışmamışdım. Amma sadəcə olaraq mənim xəyallarım var idi. Və mən bu xəyalların dalınca getməyə başladım. Düz deyildi ki, ilk öncə bunlar alınmadı, bir müddət həqiqət kimi görsənmirdi. Amma müəyyən müddətdən keçəndən sonra artıq başa düşməyə başladım ki, mən bu yolun dalınca gedə bilərəm. Mən çoxlu işlərdə işləmişəm, çalışmışam, oteldə resepsiyon işləmişəm, aptekdə çalışmışam, mağazada çalışmışam,
tikinti sektorunda çalışmışam, fərqli-fərqli yerlərdə çalışırdım. Amma çalışma müddətlərim qısa müddətli olurdu. Demək olar ki, bir müddət çalışırdım, ya sonra həm iş prosesi başa çatırdı, ya belə deyək ki, orada mən yola gedə bilmirdim insanlardan, ayrılmaq məcburiyyətində qalırdım. Belə ki, mən yoluma davam edirdim. Düzdür, vəziyyət çox çətin idi. Elə vaxtlar olurdu ki, aylarla şirkətlərdə işləyirdim. Demək olar ki, əmək haqqı ala bilmirdim. 6 ay sonra, 3 ay sonra əmək haqqlarını verirdilər. Çox vaxtı pulsuz qalırdım. Yasamalda bir balaca bir mənzildə kiraya qalırdım. Həmin mənzilin bəzən kiraya pulunu verə bilməyəndə, amma həmin necə deyim, mənzil sahibi məni evdən çıxartmaq istəyirdi. Təbii ki, bunlar özü də bir xoşbəxtlik idi ki, insanı bir yerdən bir yerə götürür. Bir yerdən bir yerə götürür. Və mən zaman keçdikcə öz qazandığımı yatırım eləməyə başladım. Kurslara yazılmağa başladım. Bu IT şirkətlərində olan kurslara yazıldım. Texnologiya şirkətlərində olan kurslara yazıldım. Xaricdə olan seminarlara qatılmağa başladım. Və qatıla-qatıla hər zaman özümü inkişaf elətdirirdim, təcrübələr öyrənirdim. Və bunları hər zaman üzərində işləyirdim ki, yəni ki, belə olmaz. Əslində, necə, yəni, Yasamalda qaldığım zaman balaca bir otağım var idi, balaca bir evdə qalırdım və tək qalırdım. Hər zaman gəlib düşünürdüm ki, yəni ki, həyat belə getməz. Çünki, necə deyim, fəhləlikdən və yaxud da qısa müddətli işləyərək, yəni, yola belə davam eləmək olmaz, yəni. Bunun bir çarəsi olmalıdır, bunun bir yolu olmalıdır. Bu yola düşmək üçün də həyat bizə hər zaman müəyyən bir sınaqlardan keçirir. Biz də bu sınaqlardan keçməliydik ki, bugünkü yerə gəlib çata. Və hər zaman düşünürdüm və çox müddət demək olar ki, həl yolu axtarırdım ki, həyatımı necə dəyişə bilərəm. Və bir müddət çalışdıqdan sonra, işlədikdən sonra texnologiyaya daha çox maraq salmağa başladım, axtarmağa başladım. IT şirkətlərində təcrübələrə qatıldım. Hətta onu deyim ki, IT şirkətində düzəlmişdim. Orada işim ancaq kompüterləri, prosesorları daşımaq idi. Şəhərin müxtəlif yerindən müxtəlif yerinə orada olan cihazları, kompüterləri aparırdım, təmir edirdim, proqram təminatlarını yükləyirdim və gəlirdim. Cəmi mənə 40 qəpik pul verirdilər buna görə gün ərzində. Yəni, mən bu vəziyyətdə olsam belə yenə də öz istəyimdən, öz xəyallarımdan vazgeçmirdim. Yoluma davam edirdim. Düzdür, çətin idi təbii ki, heç bir dəstək almadan, heç bir kömək almadan ayaqda qalmaq, həm xəyalların dalınca getmək, həm təslim olmamaq kimi çətin olur insana yəni bəzən. Yəni, bu anılar danışdığından daha çətin, çünki insan hiss edəndə hər şeyi yaşayanda daha çətin və daha ağırlı gəlir. Və mən beləcə yoluma davam edirdim. Həmin şirkətlərdə işlədim bir müddət, IT şirkətlərində. Sonra əlavə çıxdım, bir neçə şirkətdə də işlədim. Elektrik köməkçisi kimi çalışdım. Sonra hətta tikinti şirkətlərində belə işlədim. Yəni, orada da müəyyən müddətli, qısa müddətli işlər idi. Amma bu qısa müddətli işlər insanı hər zaman yorur və insanı bir şeylərdən alıverir. Mən də bir gün qərar verdim ki, yəni, bunu dəyişmək lazım. Dəyişmək üçün mən başladım. Demək olar ki, IT şirkətlərində fəaliyyətə və bir müddət çalışdım. Çalışandan sonra bir şirkət var idi. Təhlükəsizlik, video müşahidəvi analıqlarının quraşdırılması şirkəti. Ora işə düzəldim. Ora işə düzəldiyim müddətdə başladım işin prosesini dərindən öyrənməyə, ümumiyyətlə təhlükəsizlik sistemlərini və bunları qısa zaman ərzində peşəkarcasına öyrəndim. Və getdim həmin şirkətin rəhbərinə dedim ki, bəs mən kurslara yazılmaq istəyirəm. Mənə sadəcə yatırım eləsəm, mən sənin üçün daha yaxşı çalışa bilərəm. Sadəcə həmin adam isə buna etiraz elədi. Dedi ki, biz bunu həyata keçirə bilmərik və mən onlardan sağlaşmaq məcburiyyətində qaldım. Sağlaşdıqdan sonra isə çıxdım, gəldim, düşündüm ki, nə edə bilərəm. Deməli, mənim kursda olduğum uşaqlar var idi, biz IT kursuna gedirdik. Onlarla birlikdə bir şirkət yaratdıq, Control Systems adlı bir şirkət yaratdıq və birlikdə IT xidmətləri göstərməyə başladıq 2011-ci ildə. Şirkətlərdə fəaliyyət isə kompüterlərin təmiri idi, ofislərdə şəbəkələrin çəkilməsi idi. IT-dən bağlı belə-belə işlər görürdü. Mənim hədəflərim hər zaman böyük idi və gözə görünməz idi ki, mən onları xəyal edirdim və həmin o mənimlə birlikdə yoldan çıxan uşaqları da paylaşdım. Dedim, biz belə olacaq, gələcəkdə belə böyümək istiqamətimiz olacaq, amma bu yolu getmək lazımdır. Amma bir müddət sonra biz onlardan yolumuzu ayırmaq məcburiyyətinə qaldıq. Çünki, necə deyim, onlar müəyyən bir şirkətlərdə işləməyi seçdilər, mən isə yola tək davam eləməyi seçdim.
Və başladım yavaş-yavaş fəaliyyətə. Fəaliyyətə başladıqca elə bir brend üzərində formalaşmağa başladım. Dedim ki, özümə söz verdim ki, qısa zaman ərzində bir şirkət yaradacağım və şirkət ölkəyə tanınacaq. İnşallah ki, qismət olsa dünyaya da çıxacaq yəni. Və biz başladıq fəaliyyətə. Fəaliyyətə başladıqdan sonra düzdür, ilk öncə müştərilərimiz demək olar ki, olmurdu. Mən deməli gənclikdə podvalda bir yer götürmüşdüm. Yuxarı mərtəbədə maklerlərə əyləşirdi ev satanlar, aşağı mərtəbədə isə mən əyləşirdim. Balaca bir otağım var idi. Sadəcə 2 nəfərdən ibarət bir komanda var idi. Kompüterlərin təmirinə məşğul idi və 3 gündən bir, 4 gündən bir belə xırda-xırda müştərilər olurdu. Həm müştərilərlə biz yola davam edirdik. Müştərilər qazanmaq üçün bütün vasitələrə əl atırdıq ki, təki bizə müştəri gəlsin. Hətta ki, qapılara buklet belə qoyurdu, maşınların üzərinə bukletləri belə qoyurdu. Bir oğlan var idi, ondan biz birlikdə. O da çox həvəsli idi bu işləri görməyə və birlikdə çalışırdı ki, müştərilər əldə edək, müştəri gəlsin, həm o qazansın, həm də biz şirkəti daha da böyüdək. Bir müddət belə çalışdıq, yola davam elədik və gördük ki, müəyyən bir nəticəyə gəlmək olur. Müştərilər gəlir yavaş-yavaş, o ona zəng edir ki, işi filan kəsə gördürə bilərsən, bu buna zəng edir ki, işi filan kəsə gördürə bilərsən. Belə-belə bizim əhatəmiz yaranmağa başladı və get-gedə mən daha çox çalışmağa başladım. Hətta elə vaxtlar olurdu ki, bir gündə əlavə iki işdə də çalışırdım. Həmin oradan gələn gəlirləri belə bu işə yatırırdım, sosial media üzərinə yatırırdım ki, oradan bizə müştərilər formalaşsın, iş gətirsin. Düşünürəm ki, həqiqət olmayan şeyləri biz reallığa çevirməliyik. Sadəcə biz yaradırıq arzularımızı, xəyallarımızı, istəklərimizi və biz ona doğru yol alırıq. Və bu yolda da getmək məcburiyyətindəyik ki, istədiyimiz yerə çatır. Təbii ki, bunlar qurbansız olmur. Çünki biz çalışdığımız zaman vaxtımızı, zamanımızı, gəncliyimizi, enerjimizi, yəni necə deyirlər, kimlərsə gəzib əylənəndə sən sadəcə gecə saat 4-5-ə kimi kompüterin başında oturub işləyirsən ki, nəsə bir şey öyrənəsən, nəsə bir məlumatın olsun, işi yaxşı biləsən, peşəkar biləsən, birinci yaxşı mühəndis olasan və bu işlər də sənə uğur gətirsin. Ona görə gecələr səhərə qədər demək olar ki, saat 3-ə, 4-ə qədər yatmayıb. Ancaq tək işim oxumaq, öyrənmək idi və bir müddət sonra IT sahəsindən də seçim eləmək məcburiyyətində qaldım ki, araşdırma elədim ki, dünya hansı sahəyə gedir və mən elə bir sahə seçməliyəm ki, bu sahə həm ən perspektivli sahə olsun, həm də ki, çətin bir sahə olmalıdır və qərar verdim ki, işimi ağıllı ev sistemləri üzrə davam edəcəm. Ağlayıb avtomatlaşdırma və kiçik bir araşdırmalardan sonra qərara gəldim ki, bu sadəcə fəaliyyətə başlamalıyam. Və araşdırdım, gördüm ki, dünyadakı bir texnologiya var, ağıllı ev texnologiyası, gələcəkdə hər şey ağıllı olacaq. Bir zaman o kinolarda gördüyümüz kimi də Terminator kinosunda görürdüm, yaxud da evdə tək filmi var idi, uşaq hər şeyi idarə edirdi falan. Baxdım ki, dünya bu istiqamətə gedir və bununla bağlı dünyadakı şirkətləri araşdırdım, bununla bağlı dünyada olan belə deyə, bloqlara baxdım, girdim, oxudum, maraqlandım və seçim elədim ki, mən bu sahə üzrə fəaliyyətə başlayacağım. Amma həmin sahə üzrə fəaliyyətə başlayanda mən, ümumiyyətlə, insanlar bütünlüklə bunu ignor edirdilər. Ki, yox, bu bir kimdir evinə ağıllı eləyən, kimdir evinə bu cihazları quraşdıran, nəyə lazım şeydir, bunlar tənbəllikdir, bu iş yaxşı iş deyil, heç kim evinə ağıllı eləməyəcək, texnoloji bunlar bizdən eləyəndir. Yəni, insanlar hər zamanki kimi yəni səni ignor eləyir, səni dəstəkləmək əvəzinə, səni hər zaman ruhdan salan sözlər, cümlələrdən istifadə edərək səni yəni, yoldan çəkindirməyə çalışır. Amma təbii ki, biz bunlara yox deyərək yenə də yolumuza davam elədik və seçimimi zaten mən eləmişdim. Seçimimi eləmişdim və seçim üzərindən yola çıxdım. Xorvatiyada bir şirkət araşdırdım. Gördüm ki, həmin şirkət 2008-ci ildən bir neçə ildə olar ki, artıq bazara çıxıb, bazardadır. Həmin şirkəti araşdırdım və şirkətin məhsullarla tanış oldum. Sonra ora səfər elədim, getdim orada avadanlıqlardan yerində, şirkətdən, komandadan tanış oldum. İşlərini gördüm və o məni daha da yerində cəlb elədi. Gördüm ki, onların bir 4 mərtəbəli bir ofisi var, onların aşağıda istehsal müəssisəsi var,
yuxarıda iş bir istiqamətdən, iki istiqamətdən ibarətdir. Hardware və soft hissəsi aşağıda istehsal gedir, yuxarıda da proqramçılar bütün cihazların proqramlaşdırılmasını falan həyata keçirirlər. Və prosesi izləyərkən özüm içimdə bir xəyal edirdim ki, kaş gün olsun ki, bizim də belə bir imkanımız olsun, bizim də belə bir istehsal müəssisəmiz olsun ki, biz də dünya bazarına, qlobal bazarına məhsul çıxardaq və o hislərin nə qədər dəyərli, nə qədər gözəl olduğunu onda başa düşdüm ki, məsəl üçün də bir Xorvatiya şirkəti dünyanın bir 90 ölkəsində məhsul istehsal edir, bütün dünya bunların ölkəsini tanıyır, bu şirkəti tanıyır. Bunlar çox gözəl istərdi. Yəni dünyaya məhsul çıxartmaq, satmaq və o zaman orada başa düşdüm ki, biz də bunu eləyə bilərik, gücümüz var, bu istiqamətdən yola çıxdıq. İlk olaraq tanış olduq şirkətlə, məhsullarından, sonra həmin məhsulları aldım, gəldim Bakıya, başladım evimdə quraşdırmağa, test eləməyə, bla bla. Yəni bunları çoxlu testlərdən keçirdik, yoxladıq. Bir müddət sonra bundan bağlı bütün məlumatları topladım, veb saytı oluşturduq dostlarımızdan vasitəsilə, sonra şirkəti genişləndirmək haqqında qərarlar verdi. Hətta bir məqamda qeyd edeyim ki, mən uşaq vaxtı olanda o qədər bu elektronikaya marağım var idi ki, avadanlıqlara, texnoloji avadanlıqlara, necə deyim də, düzdür başım çıxmırdı həmin vaxtı, çünki internet yox idi, resurslar yox idi, internetdən hər hansı bir şey artırmaq, axtarıb öyrənmək üçün bir şansımız yox idi bizim. Çünki kənddə yaşayırdıq. Orada internet yox, kompüter yox. Magnetofonlar var idi, qırmızı magnetofonlar. Bir dəfə çarjı qurtarmışdı onun. Sən demə biz də evdə açmışım onu, qoşmuşam onu birbaşa, o 12 voltdan qidalanır, mən götürüb 220-yə bağlamışam onu, anlamamışam, başa düşməmişam, qoşdum, getdim şoçikdən işini yandırdım, bir də evdə partlayış yaşayalım, yum, evdə nəsə partladı. Magnetofonun və akkumulatoru partlamışdı, belə bir şey də olmuşdu. Yəni bu işlər məndə uşaqlıqdan var idi, davamlı olaraq gəlirdi. Və gəldikdən sonra, Bakıya qayıtdıqdan sonra mən avadanlıqları test elədim, qurmağa başladım və biz bu sahə üzərindən yola çıxdıq. Məlumatlar web saytda oluşturuldu, bütün dünyadakı məlumatlar toplandı və fəaliyyətə başladıq. Fəaliyyətə başladığım zaman komanda yaratmaq məcburiyyətində idim və Azərbaycanda bu sahə üzrə əməkdaşlar yoxdur, yəni mühəndislər yoxdur, yəni ümumiyyətlə ağıllı mühəndisliyi, avtomatika mühəndisliyi bizdə demək olar ki, texnologiya sahəsi üzrə mütəxəssis çatışmazlığı var yəni. Deməli, Azərbaycanda biz, mən şirkəti qurdum, testləri başa çatdırdıq və çox çətin idi həddən çox proses. Çünki birinci prosesi dərinlikdən özüm öyrənmişəm, birinci özüm mühəndis olmuşam, özüm kabellərini çəkmişəm, quraşdırmışam, fiziki cəhətdən cihazları quraşdırılmasını eləmişəm, proqramlaşdırılmasını eləmişəm. Sonra da öz bildiyimi digər insanlara, digər gənclərə, belə deyək, öyrədərə mühəndis eləmişik yəni. Bax, bizdə proses belə baş verib. Birinci ilk dəfə bir müqəddəs bir adam var. O gəldi, dedi ki, Agil, mən evimi ağıllı eləmək istəyirəm, görürəm ki, sən biznesdə fəaliyyətə başlamışsan, mən eləyəcəm. Birinci məndən başla. Çox sağ olsun, çox böyük dəstək oldu. Yəni, onun bu addım atması, onun mənə bu dəstəyi verməsi mənim o keçidimi, ilk keçidimi təyin elədi ki, yəni ki, mən keçdim də. Düzdür, müəyyən problemlər var idi. Çünki mənim də o qədər təcrübəm yox idi, amma haradansa bir yerdən başlamışdıq, həyatda hər zaman bir yerdən başlayırsan və yola çıxırsan. Başladıq yavaş-yavaş, çoxlu reklamlar edirdi sosial mediyada dayanmadan, amma iş bir türlü alınmır. Yəni, hətta deyim ki, 2 il yarım demək olar ki, çox az sayda müştərimiz oldu. Yəni, 2 ilə yaxın müddətdə çox az sayda müştərimiz oldu. Demək olar ki, qəbul eləmirdi insanlar bunu. Amma mən yenə də həvəsdən düşmürdüm, ruhdan düşmürdüm. Daimi reklamlar çəkirdim, videolar çəkirdim. Daimi təqdimatlar edirdim sosial medialarda bundan bağlı video çarxlar yerləşdirdik, paylaşırdıq. 2018-ci ilin demək olar ki, sonuna qədər insanlar bunu çox çətinliklə qəbul edirdi. Yəni, çox az sayda müştərimiz oldu, çox az sayda. Yəni. Həm texnoloji cəhətdən imkanlar biraz bizdə aşağı idi, həm cəmiyyət bunu daha çətin şəkildə qəbul edirdi, həm o bunu alıcısı olan insanlara çıxmaq çox çətindi. Yəni, əlimdən gələn hər şeyi bütün varlığımla cəhd edirdi. Demək olar ki, işdə yatırdım, işdə qalxırdım, səhərə qədər lövhəni yazırdım, pozurdum ki,
niyədir, yəni ki, niyə bu getmir də? Sadəcə sonra başa düşürsən ki, elə bir ki, bu cəmiyyət bunu qəbul etmək üçün biraz zaman lazımdır, vaxt lazımdır. Çünki bu məhsulu bazarda yetişdirmək lazımdır. Bundan bağlı bir bazar yaratmalısan, bundan bağlı bir dəyər yaratmalısan, bundan bağlı bir iş ortaya qoymalısan ki, insanlar bunu qəbul etsin. Sonra 2018-ci ildə artıq yavaş-yavaş demək olar ki, bu bazar formalaşmağa başladı, biz daha çox çalışmağa, komandamız böyüdü, bizim ilk ofisimiz var idi Gənclikdə. Gənclikdə fəaliyyətə başladıq, ağıllı ev, həm də elektronika mağazası olaraq ki, ikisi bir yerdə çalışırdı. Sonra köçdük, 28-də off-center vardı, orada ikinci biri bizdə ofis oldu, orada fəaliyyətimiz davam elətdi, orada tanıtımlarımızdan, reklamlarımızdan. Amma yenə də istədiyimiz nəticə yox idi, istədiyimiz nəticəyə gələ bilmirdik. Amma biz yenə də yolumuzda idi. Çünki, necə deyim, mən hara getmək olduğumu yaxşı bilirəm. Hansı hədəfləri seçdiyimi, dünyanın necə dəyişəcəyini, bizi qarşıda nələrin gözlədiyini, ən azından o vizyon, o baxış açısı var və dünyanın hansı istiqamətdə getdiyini görə bilirəm. Və bu istiqaməti yenə də yoluma davam elədim və pandemiya gəldi. Pandemiyada hər şey dayandı. Elə bil ki, bizdə belə bir vəziyyət olur sahibkarlıqda. Sən qalxmaq istəyirsən, qalxıb bir mühərrədə deyirsən ki, mən buranı keçdim də, bu addım keçdim deyəndə elə bil ki, nəsə proses baş verir. Yəni, ya iqtisadiyyat çökür, ya pandemiya gəlir, sonra müharibə oldu, sonra devalvasiya oldu. Yəni, hər zaman elə bil ki, bu son 10 il ərzində bir, hər zaman biznesin elə bil ki, o sən inkişaf elətdirirsən, elətdirirsən, çiçək açan vaxtı belə bir ki, kimsə gəlir, sənin suyunu kəsir və salam başlayır sənin açan güllərin solmağa. Belə bir proseslə qarşı gəlir. Çünki və biznes çox riskli bir sahədir. Yəni, hər zaman, heç bir zaman stabilliyi yoxdur yəni. Və bizdə də bazar stabil olmadığına görə, qeyri-müəyyən olduğuna görə biz bilmirik ki, bazarda nə baş verəcək. Bizi nələr gözləyir, hansı rəqəmlər gözləyir və nə zaman qalxış və yaxud da nə zaman düşüş ola bilər, bunu görə bilmirik. Və sahibkar hər zaman bunu idarə etmək məcburiyyətindədir. Sahibkar bu risklərdən qidalanır. Bundan yaşayır, bundan nəfəs alır, bundan durur. O qədər qalxır düşür, o qədər qalxır düşür ki, axırda yəni ki, bütün o qorxulara qalib gəlir. Pandemiyanın gətirdiyi üstünlüklər də oldu. İnsanlar daha çox texnoloji məhsullardan tanış olmağa başladılar. Dünyanın texnologiya məhsullarına tələbi daha çox artdı. Həmin zaman bazarda elə bir ki, iqtisadiyyatda belə bir şey həm düşüş oldu, həm də qalxış oldu. Texnologiya şirkətləri var gücündən yuxarı qalxdı. Onlayn ödəmələr, onlayn çatdırılmalar, sonra onlayn xidmətlər, önəmli təmassız ödəmə sistemləri, insanların temperaturlarını ölçən cihazlar, bazarı fərqli texnoloji məhsullar girmiş oldu və demək olar ki, nə oldu? Yenə də kimin üstə düşüş, kimin üstə qalxış oldu və təbii ki, bu bizim üçün də yaxşı önəm kəsb elədi ki, insanların texnologiyaya olan marağı bir daha artdı, insanlar təmassız sistemlərdən tanış oldular, texnologiyadan daha yaxşı tanış olma imkanları oldu ki, bu da bizim növbəti addımımızda bizi bir addım daha yaxınlaşdırdı. Pandemiyadan sonra artıq hər şey yumşaldı, ondan sonra var gücümüzlə yeni güc, yeni nəfəslər yola çıxmalı, ona görə qərar verdik ki, yeni bir ofisdən fəaliyyətə başlayaq, yeni bir texnoloji həllərdən. Artıq bu dəfə bazar istiqamətimizi tam genişləndirmişik. Burada ağıllı bina, otel, məktəbdən bağlı həllərimiz var. Düzdür, iqtisadiyyatımız tam canlanmış deyərkən yenidən Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Bizim torpaqlarımız işğaldan azad oldu. Və işğaldan azaldan olandan sonra biz də ölkə rəhbərliyi həmin ərazilərin yenidən inkişaf planıdır. Cənab Prezidentimiz tərəfindən ağıllı şəhər, ağıllı kənd layihələrinin icrasına start verildi. Təbii ki, bu da bizim bu sahədə işimizi daha yaxşı görməyə, gələcəyə daha yaxşı baxmağımıza bir zəmin yaratdı. Sizin kimi, mənim kimi yüzlərlə gənclər var. Onların xəyalları, arzuları, beynində yaratdığı bir şeylər var. Onlar yola çıxmaq istəyir. Onlar hərəkətə keçmək istəyir. Amma hərəkətə keçmək istəyərkən onlar maniyələrdən qarşılaşır. Demək olar ki, məsəl üçün, 100 nəfərdən 95-i ilk addımda təslim olurlar. Çünki onlar o qorxulara, o şeylərə qalib gələ bilmirlər. Çünki sahibkarlıqdan, biznesə başlamaq istəyən adam, hər hansı bir işi qurmaq istəyən adam çoxlu əngəllərdən qarşılaşır. Çünki onların heç bir təcrübəsi yoxdur. Çünki bu adam gəncdir. Bu adam biznesdə məşğul olmuyor, bu adam yola tezə çıxıb, bu adamın təcrübəsi yoxdur, bu adam bu sahə üzrə yetişməyib. Bunun üçün illər və zaman lazımdır.
Mən düşünürəm ki, bu əngəlləri aşmaq üçün, bu əngəlləri aradan qaldırmaq üçün gərək həmin insanlara, həmin şəxslərə güzəştlər olunsun. Çünki o insanın inkişaf edib uğurlu olmağı, onlarla insanın inkişaf edib uğurlu olmağı deməkdir. Yəni biz buna nə etməliyik? Biz buna bugünlərim dəstək olmalıyıq, yol göstərməliyik. Mən hər zaman paylaşmağa hazıram öz biznes təcrübələrimi, öz biliklərimi, bacarıqlarımı ki inkişaf eləsinlər. Çünki qarşımızdakı insanların uğurlu olması bizim uğurlu olmağımız deməkdir. Onlar uğurlu olduğu zaman biz də uğurluyuq. Düşünün ki, bir adam uğurludur, işçiləri var, birinci 3 nəfər çalışır, sonra 10 nəfər çalışır. Birinci 300 manat maaş alırdısa, indi 800 manat maaş alır. Avtomatik onun vəziyyəti yaxşılaşdı, ailəsinin vəziyyəti yaxşılaşdı, ailəsinin vəziyyəti yaxınlar, uşaqları yaxşı təhsil ala bilir, yaxşı geyinə bilir, yaxşı düşünə bilir. Yaxşı, məsəl üçün, sənin də, mənim də, digərlərinin də biznesinə faydada buluna bilir. Ona görə biz də cəmiyyət olaraq gərək hər birimizin uğurlu olmasına sevinə bilək. Bu, önəmli bir faktordur. Və biz dost olaraq, insan olaraq, tanış olaraq, cəmiyyətin nümayəndəsi olaraq hər zaman qarşımızdakı insanın rifahını düşünməliyik. Ən azından empati duymağı bacarmalıyıq. Ən azından çox kiçik də olsa onun biznesinə bir faydada bulunmağı bacarmalıyıq. Mən görürəm ki, həyatda həmin elə müqəddəs insanlar var ki, az da olsa həmin adamlar var, insanlar var ki, onlar insanlara yol göstərirlər, kömək edirlər. Yəni, biz də niyə onlardan biri olmayaq? Mən bir gənc sahibkar olaraq, biznesdə yola çıxan gənclərə demək istəyirəm ki, cəsarətli olun, addımlayın. Lazım gəldi, kim ki sizə incidir, sizi yox deyir, onların hamısını kəsin və atın. Siz sadəcə doğru bildiyiniz yolda hərəkət edin. Sizin üçün doğru olan nədirsə, onu həyata keçirin. Heç kimə və heç nəyə baxmayın. Sadəcə hərəkətə keçin. Hekayə Qudsu kanalına da uğurlar arzulayıram. Mən əminəm ki, o qədər motivasiya verici hekayələr olacaq ki burada, o qədər insanları ilhamlandıran hekayələr olur, bu hər zaman bir bulaq kimi qaynayıb daşacaq. Ən azı bizdən, bizim kimi insanlardan, bir hekayəsi olan insanlardan digərləri də bir qığılcım alaraq yola çıxacaqlar, bir cəsarət alaraq yola çıxacaqlar. Çünki onu almaq önəmlidir. Həyatda deyir ki, sənə kimin qazı verəcəyi çox önəmlidir. Ona görə yaxşı insanlardan qaz almaqdan qorxmayın. Uğurlar olsun.